Şəmkirdə heyvan saxladığı yataqda küllü miqdarda narkotik vasitə yetişdirən və satan şəxs saxlanılıb. Polis həmin şübhəlini saxlayan zaman həmin yerdən silah sursat daşlarlayıb. Ətraflı bölgə müxbirimiz Ülvi Telmonsoy xəbər verir. Polisin həyata keçirdiyi əməliyyat tədbirləri nəticəsində rayonun dağlıq ərazisində narkotik tərkibli bitkiləri əkib becərən və onun satışı ilə məşğul olan şəxs müəyyən edilib. Rayon sakini Fikrət Əliyev malqara saxladığı rayonun bağ sahəsini narkoplantasiyaya çevirib. Əməliyyat zamanı polis əməkdaşları həmin sahədən 72 ədəd aqrotexniki qaydada qulluq edilən çətənə kolları, eləcə də yatağın yardımcı otağında satış məqsədi ilə hazırlanan qurudulmuş marihuana və müxtəlif çətənə kollarının toxumlarını aşkarlayaraq götürüblər. Göstərin bu plantasiyadan başqa hansı ərazidə olduğunu göstərə bilərsinizmi? Harayımsınız? Yəni onları bizə təqdim edə bilərsinizmi? Yataqda xeyli sayda iri boynuzlu heyvanı olan Fikrət Əliyev narkotik əkib becərməsini və satmasını etiraf edib. Valla kiçik ferman var idi, dedim bunu yaşarım. Ferman artıralım, rəssalım, ona görə. Bundan başqa Fikrət Əliyevin yatağından özünü müdafiə məqsədi ilə saxladığı əl qumbaraları və ov tüfəngi, o cümlədən müxtəlif çaplı patronlar aşkarlanıb. İlkin baxış zamanı həmin silah sursatların döyüş üçün tam yararlı olduğu üzə çıxıb. 109 kg, 180 qram olan dibləri boşaldılmış, suvarılmış, quş peynlərlə qidalandırılmış, təmizlənmiş, yəni agrotexniki qaydada qulluq etdiyi çətənə kolları tərəfimizdən aşkar edilmişdir. Faktla bağlı cinayət işi açılıb, istintaq davam edir.